Allah bağış Hətəmxan oğlu Orucov. Nazim Cəfərov adına Avaş kənd tam orta məktəbinin Azərbaycan dili və ədəbiyyat müəllimi. Əli müəllim, sizi buraya gətirməkdən məqsədim odur ki, yurdumuzun tarixi, qədimliyi ilə bağlı bəzi məsələləri nəzərinizə çatdıram. Bura tarixi dayandığımız yer tarixi bir yerdir. Bura Avaşın cənub şərqində yerləşən Deman kəndindən təqribən 5 kilometr aralı Seyid Həsən Xarabarlığı adlanan qədim bir Oğuz yurdudur. Bu durduğumuz ərazidə böyük bir müsəlman qəbristanlığı mövcuddur ki, hal-hazırda onun 700-ə qədərini barmaqla saymaq mümkündür ki, gördüyünüz bunlar bu baş daşları üzü qibləyə bastırıldığına görə bura müsəlman qəbristanlığı olub və Allah bunların ruhunu şad eləsin. Ulu babalarımız olan Oğuzlar burada yaşayıblar. Qarşıda görən tərəf onların yurd yerləridir ki, hansı ki orada onlar özləri yaşayıblar. Burada isə müsəlman qəbristanlığı adətən həmişə güney hissədə salınır. Gün düşən hissədə salındığına görə qəbristanlığı burada salıblar. Amma bunların necə məhv olması, ondan sonra buranın necə xarabazarlığa çevrilməsi haqqında bir çox versiyalar mövcuddur ki, onlardan da biri odur ki, Orta əsrlərdə bu ərazidə gedən saysız hesabsız müharibələr nəticəsində ya bunlar müharibə nəticəsində müharibədə iştirak edib həlak olublar öz yurdları uğrunda ya da ki müharibənin dəhşətlərindən qorxaraq və yaxud acılar çəkilər buradan uzaqlaşıblar. Bura Əlvan düzü deyilən bir yerdir ki yaz ya erkən yazda burada çox demək gül çiçək olduğundan sanki Əlvan bir xalıya bənzəyir. Ona görə də burada yaşamaq üçün hər cür şərait olub. Qarşıda görülən dərədə böyük bulaqlar olub vaxtı ilə. İndi onların bəziləri itib batıb. Yaxşı olar ki, onları üzə çıxarmaq üçün müəyyən işlər görülsün. Və bu yəsiz qəbristanlıqlar dövlət tərəfindən yaxşı olar ki, qeydə alınsın, pasportlaşdırılsın. Gördüyümüz bu aşağı tərəfdəki kəlafa isə 90-cı illərdə o qızıl axtaranların nəlayiq hərəkətlərinin acı nəticəsidir ki, onlar bu qəbri qazaraq, ölünün ruhunu narahat edərək burada qızıl axtarmağa başlayıblar. Amma belə şeylər gərək olmaya, bu tariximizə bir qaran ləkədir, ölülərimizə hörmətsizlikdir. Yaxşı olar ki, belə insanlar vaxtında məsuliyyətə cəlb olunsun. Çünki qəbri təhqir etmək nə dinimizdə, nə hökumətimizdə böyük günah sayılır. Ona görə də Əli müəllim, sizi buraya dəvət etməkdə məqsədimiz odur ki, Avaşın qədimliyini, ümumiyyətlə Avaş Deman ərazisindəki qədimliyi, qədim insan məskəni, Oğuz yurdunu dünyaya tanıtdıraq, hamıya tanıtdıraq ki, burada qədim Oğuzlar, ulu babalarımız olan Oğuzlar yaşayır. Bunlar qədim insan məskənləri olub. Burada vaxtı ilə bu Deman düzü deyilən sahədə böyük əkin biçin aparılır. Bugün də həmin əkin biçin aparılır və sizin bura gəlməyiniz bizi çox xoşhal elədi ki, bu demək, bizim söhbətimizi işıqlandıracaqsınız. Sizin bu diqqətinizə görə sizə böyük minnətdarlıq, bütün kəndin minnətdarlığını çatdırıram.